Uşaqları, gəncləri və idmançıları çox sevirdi. Onların qayğısına qalır, xüsusi diqqət ayırırdı. Ulu Öndər Heydər Əliyev haqqında danışarkən bu sözlər çox istifadə olunur. Azərbaycan Diaspora Komitəsinin dəstəyi ilə Almanyanın Magdeburg şəhərində keçirilən anım tədbirində də bu barədə danışılıb. Heydər Əliyev adına Dünya Boks Komitəsi, Diaspora Boks Ligasının təşkil etdiyi Ulu Öndər Heydər Əliyevin 101 və Naxçıvan Muxtar Respublikasının 100 illiyinə həsr edilən İdman Festivalından ATV-nin Avropa Bürosunun reportajı. Həftə sonu Magdeburgdakı gözəl hava 2 günlük festivalı daha da görüləmişdi. Barleben İdman kompleksinin həyətində balacaların şən səsləri ətrafa yayılırdı. Gənc könüllülər də uşaqların təhlükəsiz əylənmələri üçün qayda qanuna nəzarət edirdilər. İçəridə də eyni ap-hava var idi. Azərbaycan və Almanya bayraqları Heydər Əliyev 101 plakatları ilə bəzədilmiş zalda hər kəs məşğul idi. Bütün bunlar uşaqlarla bərabər valideynlərin də ürəyincə idi. Mən Azərbaycanda olmamışam, amma buradan artıq ölkəni saxta təəssürat alıram. Ümumiyyətlə, bu cür festivallar xalqlar arasında dostluğa, idmana marağa təkan verir. Çox maraqlıydı. Ötən il rəfiqəm uşaqları ilə olub. O təriflədi, mən də bu il nəvəmlə gəldim. Hər ikimiz də gəlməyimizə məmnunuq. Əsas hissədə isə Almaniyada fəaliyyət göstərən boks klublarının üzvləri bir araya gələrək hazırlıq şovusu göstərdilər. Meydanda dövrə vurub isinmə hərəkətləri edən boksçuları uşaqlar maraqla izləyirdilər. Sonra isə il ərzində yaxşı nəticələr göstərmiş idmançılara üzərində Heydər Əliyev 101 yazılmış medallar təqdim olundu. Bu, mütəmadi olaraq hər il keçirilir. Bu, deməkdir ki, Azərbaycan haqqında nə isə görürük. İldən ilə də biz bunu genişləndiririk. Məqsədimiz idmançılarımızı dünya arenalarına çıxarmaq. Bayrağımızı dalğalandırmaq, Azərbaycan himnini səsləndirmək, Ulu Öndərin idmanı olan tövsiyələrinə əməl etmək. Ənənəvi olaraq hər il keçirilən toplantı və yarışlar idmançılarda da marağı artırıb. Klublara üzv olanların sayı çoxalıb. Bu il 101 il qeyd edilir. 100 illik yubileydə də iştirak etmişdim. Ligada da təkcə azərbaycanlılar deyil, digər xalqlardan da idmançılar var. Bu mənim ürəyimcədir. Heydər Əliyev adına Dünya Boks Komitəsi və Diaspora Boks Ligasının yeni üzvləri də əmin edirlər ki, tezliklə mötəbər yarışlarda qalib adına yiyələnib Azərbaycanı daha yaxşı tanıdacaqlar. Şahin Abbasov, ATV-nin Avropa Bürosu, Magdeburg şəhəri, Almanya.